İnfo xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Ermənistan Silahlı Qüvvələri Kəlbəcər rayonu istiqamətində növbəti dəfə təxribat törədib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü günorta saatlarından başlayaraq Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərindən müxtəlif çaplı atıcı silahlardan, snayper tüfəngi və qumbaratanlardan da istifadə etməklə atəşə tutub. Azərbaycan ordusunun bölmələri qarşı tərəfin təxribatının qarşısını almaq üçün adekvat tədbirlər görür. Hazırda bu istiqamətdə atışma davam edir. Azərbaycan ordusunun şəxsiyyət arasında itki yoxdur. Türk Şurasının adı Türk Dövlətləri Təşkilatı olaraq dəyişdirildi. Türkmənistan təşkilata müşahidəçi statusda üzv qəbul edildi. Əliyevin İstanbul zirvəsində çıxışı da bir neçə kontekstdə maraqlı idi. Birincisi, Ermənistana açıq xəbərdarlıq etdi. İrəvan Bakıya qarşı Qarabağ iddiasından əl çəkməsə, o cümlədən Ankaraya qarşı ərazi iddialarına son qoymasa, daha pis duruma düşəcək. İkincisi, Zəngəzur dəhlizinin Türk dünyasının coğrafi parçalanmasını aradan qaldıracağı haqda dediklərdir. Türk dilli dövlətlərin əməkdaşlıq şurasının 2009-cu ildə keçirilən Naxçıvan zirvəsində Əliyev Zəngəzurun Türk coğrafiyasını parçalayan nöqtə olduğunu dilə gətirmişdi. 10 il sonra, 2019-cu il Türk Şurasının Bakı zirvəsində bunu yenidən gündəmə gətirdi və bir il sonra baş verən 2-ci Qarabağ müharibəsinin nəticələrindən biri də dəhlizin açılması Türk coğrafiyasının parçalanmasının aradan qalxma imkanının yaranmasıdır. Müharibədən bir il sonra Əliyev Türk dünyasına bu coğrafiyanı yenidən birləşdirir mesajını verir və bununla onların da prosesdə aktiv iştirakını istəyir və zaman göstərir ki, 2009-cu ildə zirvə görüşünün məhz Naxçıvanda Türkiyə ilə Azərbaycanı ayıran Türk coğrafiyasını parçalayan Zəngəzurun sərhədində keçirilməsi gələcək strategiyasının tərkib hissəsi olub. Üçüncüsü, Türkiyənin Şərqi Zəngəzur və Qarabağ bölgələrinin bərpasında da iştirak etdiyini deməklə, üçüncü tərəflərə Türkiyə Qarabağdadır mesajını verir. Bu zirvə görüşünü Türk Şurasının Türk Dövlətləri Təşkilatına adlandırılmasını, Türkmənistanın təşkilata gətirilməsi, Türk coğrafiyasının bütövləşməsi və bu coğrafiyada gücə çevrilməsinin başlanğıcı da hesab oluna bilər. Şuşada əsgərlərimizə qumbara atan Norayev Mirsoyanın hazırda Xankəndi yaxınlığında sülhməramların qərargahında olduğu bildirilib. Onun Azərbaycan yoxsa Ermənistan tərəfinə təhvil veriləcəyi yaxın saatlarda məlum olacaq. Xatırladaq ki, Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Şuşa şəhər yaxınlığında erməni terrorçunun Azərbaycan və Rusiya sülhməramlarının olduğu postda qumbara atması ilə bağlı birgə açıqlama yayıb. Açıqlamada deyilir ki, Norayev Mirsoyana qarşı cinayət məcəlləsinin 29.120.2.1, 29.120.2.3, 29.120.2.4, 214.2.3-cü və 228.3-cü maddələri ilə cinayət işi başladılıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı 2023-cü ildə hakimiyyətdən devirmək üçün yaradılan Türkiyə Demokratiya layihəsini Amerikalı milyarder Thomas Scott Kaplanın maliyyələşdirdiyi bəlli olub. Bu barədə Türkiyə mediası məlumat yayıb. Əldə edilən məlumata görə təşkilat ABŞ Mərkəzi Kəşfiyyat İdarəsi və Mossadın keçmiş rəhbərliklərinin təşəbbüsü ilə yaradılıb. Beyin mərkəzi adı altında insan haqları, ifadə azadlığı və qanun aliliyi kimi güya qərb dəyərlərinə istinad edərək Türkiyədə hakimiyyəti dəyişdirməyə hədəfləyən təşkilat bu məqsədlə qardaş ölkədə iqtisadi və sosial böhran yaratmağı da planlaşdırır. Əsas məqsəd də Türkiyənin ictimai-siyasi strukturunda qarşıdurmalar yaradaraq Prezident Rəcəb Tayyib Ərdoğan hakimiyyətini zəiflədib 2023-cü il seçkilərində hakimiyyət dəyişikliyi etməkdir. Qeyd edək ki, təşkilatın baş direktoru ABŞ-ın BMT-dəki keçmiş səfiri Mark Wallace, təsisçisi isə Milli Təhlükəsizlik Şurasının keçmiş rəhbəri Francis Townsend-dir. Şuşa yaxınlığında erməni ekstremist tərəfindən törədilən təxribat müvafiq qaydada qınaq hədəfinə çevrilməlidir. Bunu Şuşada keçirilən mətbuat konfransında Rusiya Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov bildirib.
Azərbaycan hərbçilərinə tərəf qumbara atan erməni ekstremist Rusiya sülhməramları tərəfindən saxlanılıb deyə o deyib. Politoloq bu hadisədə əli olanların cəzalandırılmasının vacib olduğunu söyləyib. Qarabağ münaqişəsinin başa çatdığını, Qarabağın Azərbaycan torpağı olduğunu artıq heç kimin şübhəsi olmadığını vurğulayan Markov deyib. 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan ərazi bütövlüyünü bərpa etdi. İndi isə iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası işləri aparılmalıdır. Keçmiş ittifaqın bütün ölkələrində bu məsələlər həll olunub. Yalnız bir hissəsi 30 ilə yaxındır işğal altında qalmış Azərbaycan istisna təşkil edir. Avropada hər şeyə görə Putini günahlandırmağa öyrəşiblər. İndi də Belarus və Polşa sərhədində baş verən böhranda Rusiya prezidentinin əli olduğuna əmindilər. Məşhur Daily Express nəşri yazır ki, Belarus və Polşa sərhədində baş verənlər Putinin Avropaya təzyiq artırmaq üçün məkirli planının yalnız bir hissəsidir. Vladimir Putin Belarus sərhədində miqrasiya böhranı yaratmaqla və Avropa İttifaqına qaz tədarükünü məhdudlaşdırmaqla Avropanı uçurumun astanasına aparmaqda ittiham olunur. Nəşr yazır ki, Avropa İttifaqı və NATO Belarusu böhran qəsdən qızışdırmaqda ittiham edir. Rusiya, Almanya və digər Avropa İttifaqı ölkələrinə getmək istəyən bütün qaçqın və miqrantları Polşaya göndərir. Sərhədi keçmək istəyənlər arasında Suriyalılar və Əfqanların da qoşulduğu İraq kürdlərinin çox olduğu güman edilir. Almaniyanın Daxili İşlər Naziri Horst Seehofer Rusiya və Belarusu böhrana səbəb olmaqda və qərbdə sabitliyi pozmaqda ittiham edib. O, Avropa İttifaqına üzv dövlətləri mütəşəkkil miqrasiyanın yaratdığı hibrid təhlükəyə qarşı birləşməyə çağırıb. Digər ekspertlər isə xəbərdarlıq edirlər ki, hazır ki, böhran Rusiyanın Avropaya siyasi təzyiq kampaniyasının davamıdır və bu zaman Moskva Avropa İttifaqı ölkələrinə təbii qaz tədarükünü məhdudlaşdırır. Qeyd olunur ki, Avropada istehlak edilən qazın böyük hissəsi xaricdən gəlir və bu tədarükün təxminən 40%-ini Rusiya təmin edir. Analitik Olga Lautmani deyir ki, hazır ki, böhran Rusiyanın Avropaya təzyiq artırmaq üçün təşkil etdiyi məkirli planın bir hissəsidir. Videolar var ki, Putin və Lukashenko Suriyada miqrantların köçürülməsi əməliyyatını həyata keçirirlər. Hələ İraq, Əfqanistan və s. ölkələrdən də. Onlar bu miqrantları Polşa və digər Avropa İttifaqı ölkələrinin sərhədlərinə yönəldirlər və bunun üçün enerji resurslarından istifadə edərək Avropa İttifaqını girov saxlayırlar. Avropa Kremlin nə etdiyini başa düşürmü deyə analitik vurğulayıb. Görüskafan yolunun Qubadlı rayonundan keçən hissəsində Azərbaycanın gömrük sərhəd postu qurulub. Noyabrın 10-undan etibarən Azərbaycan tərəfi Görüskafan avtomobil yolunda gömrük və sərhəd prosedurları həyata keçirməyə başlayıb. Yəni nəzarət buraxılış məntəqəsi quraşdırıb. Sualımızı cavablandıran Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu Demokrat Azı açıqlamasında bildirib ki, Laçın dəhlizində də gömrük sərhəd postunun qurulması vacibdir. O hesab edir ki, beynəlxalq hüquqa görə Azərbaycan dövləti öz ərazisində istənilən addımı ata bilər. Partiya sədri bildirib ki, bu əslində Azərbaycanın suveren hüququdur. Bəli, Azərbaycan Laçın dəhlizini bağlaya, Xankəndi şəhərindəki separatçılarla bağlı tədbirləri də görə bilər. Hər hansı dövlət bunu bizə qüsur tuta, tənqid hədəfinə gətirə bilməz. Çünki bu, Azərbaycanın suveren hüququdur. Hesab edirəm ki, Görüskafan avtomobil yolunda gömrük və sərhəd prosedurları həyata keçirildiyi kimi, Laçında da gömrük və sərhəd xidmət təşkil edilməlidir. Çünki orada Azərbaycanın icazəsi olmadan Ermənistanla xarici dövlətlər arasında əlaqələr yaradılıb. Hesab edirəm ki, bizim ərazimizdən keçən bütün yüklərdən Azərbaycan qanunlarına əsasən gömrük rüsumu ödənilməli və bütün keçən yüklərə Azərbaycan dövləti nəzarət etməlidir. Xüsusən də nəzərə alaq ki, orada separatizm olan bir ocaqla əlaqə yaradılıb və separatizmə dəstək verilir. Bütün bunların qarşısı dərhal alınmalı və orada sərhəd xidməti yaradılmalıdır. Sərdar Cəlaloğlu hesab edir ki, həmin dəhliz vasitəsilə Azərbaycana təhlükə yaradan malların daxil olması da dərhal dayandırılmalıdır. Orada separatizmlər silahlandırılır, xarici teröristlər ora gətirilir. İmzalanmış bəyanata zidd işlər görülür və Dağlıq Qarabağda əhalinin sayı qəsdən artırılır. Görünən odur ki, Rusiya Dağlıq Qarabağda Rus icması yaradır. Bütün bunların hamısı onu göstərir ki, Rusiya oranı ilhaq eləmək üçün çox ciddi şəkildə işlər görür.
Azərbaycanın Qarabağ iqtisadi zonasının Rus sülh məramlarının müvəqqəti məsuliyyət zonasında olan hissəsində son günlər erməni rəsmilərinin aktivliyi artıb. 7 noyabrda Ermənistan Müdafiə Naziri Arşak Karapetyanın Laçın dəhlizindən keçməklə Xankəndiyə gəlməsi, burada mövqeləri yoxlanması, hərbi hissələrdə olması, daha sonra isə hərbi hissələrdəki əsgərlərə medal paylaması Ermənistanın 10 noyabr 2020-ci il bəyanatının bəndlərini pozmaqda israrlı olduğunun açıq-aşkar elan edilməsi idi. Bəyanatın sözü gedən bəndinə erməni hərbi birliklərinin Rusul məramlarının yerləşməsi ilə Azərbaycan ərazilərindən çıxması göstərilsə də, İravanın imzaladığı və kapitulyasiya aktı kimi dəyərləndirilən sənədin il dönümündə nəinki erməni hərbiçilərin çıxarılması həyata keçirilməyib, əksinə onlara mövqe qurulub Azərbaycan ordusu ilə üzbəüz yerləşdirilib. Bu görüntüləri isə Ermənistan Müdafiə Nazirliyinin çəkiliş qrupu lentə alaraq yayır. Arşak Karapetyanın səfərindən bircə gün sonra Erməni diversantlarının Şuşa ətrafında boru təmir etmək adı ilə yaxınlaşdığı məlum oldu. Azərbaycanın zəfər günündə Şuşada keçirilən rəsmi mərasimlər fonunda ermənilərin diversiya əməliyyatına cəhd etməsi bütün sərhədləri keçmək idi. Azərbaycan əskəri əlbəttə ki, dərhal erməni diversiya qrupunun bir üzvünü yerindəcə məhv etdi, digər 3 nəfəri isə ağır yaraladı və diversantlar ərazini dərhal tərk etməyə məcbur oldular. Ancaq bunun ardınca baş verənlər təsdiqləyir ki, gərginlik artan istiqamətdə davam edir və ermənilər düşünülmüş şəkildə provokasiyalara gedirlər. Bugün isə erməni terrorçunun Azərbaycan və Rusiya əskərlərinin olduğu Şuşa yaxınlığındakı posta qumbara atmasının ardınca bəlli oldu ki, Ermənistan parlamentinin vitse-spikeri İşxan Zaqatelyan və Daşnaksitun partiyasının ailə orqanı nümayəndələri Xankəndidədilər. Onlar Laçın dəhlizi ilə Xankəndiyə gələrək burada silsilə görüşlər keçirirlər.